Azərbaycanın şəxsiyyətinə salam. Ölkə prezidenti İlham Əliyev əf sərəncamı imzaladı və bu əf sərəncamına görə 625 məhkum əf edildi. Bu əf sərəncamı şamil olunduğu şəxslərin sayına görə ən böyük aktlardan biridir. Və bu istiqamətə çox böyük işlər aparılıb. Elə bu istiqamətə danışmaq niyyətimiz var. Azərbaycan Respublikası prezidentinin yanında əf komissiyasının üzvü millət vəkili Zahid Oruç real intervyudadır və Zahid bəylə bu istiqamətdə söhbət edə bilərik. Sizə də hər vaxtınız xeyir. Hoş gəlmisiniz. Salamlayıram sizi, xoş gəldik. Qarşıdan gələn bayramlarınızda bayramınızda da, da təbrik bütün, edirəm. Bütün bütün millətimizin bayramı mübarək olsun. Bayram həm biz üçün bayramdır, həm də ki 625 məhkumun ailəsi üçün də hər halda burada çox böyük bir məqam var və bir qayda olaraq ölkə prezidentinin humanist prinsiplərinə əsaslanaraq məhkum olunmuş şəxslərin əfve düşməsi Həqiqətən böyük bayramdır və bilirəm ki bu istiqamətdə komissiyanın özünün də çox böyük işləri olub. Burada çox məqamlara toxunmusunuz. Burada ə, insan hüquqları, onların səhəti, şəxsiyyəti, ailə vəziyyəti, törətdikləri cinayətin xarakteri, çox məqamlara xüsusi diqqət yetirilib və bu istiqamətdən başlamaq istəyərdim. El qarba təşəkkür edirəm. Bildiyiniz kimi F Instu belə adlanır. Mm -hmm. 26 ildir ki fəaliyyət göstərir və bu o deməkdir ki, bu Öndər Əliyevin idarəetmə, necə deyirlər, sənətinin, ideyasının, fəlsəfəsinin bir məhsuludur. Dövlət bir tərəfdən cinayət baş verirsə, cəzalandırmağı bacarmalıdır. Mm -hmm. O biri yandan əffi, humanizmi, bağışlanmanı cəmiyyətin həyatına daxil etməyi bacarmalıdır. O obrazlı söyləsək, cəza və humanist siyasətinin bir balansını təmin edir. İqtisaimi, sabitlikdə, sülhdə, əmnəmanlıqda, vətən, dövlət-vətəndaş münasibətlərinin daimiiliyi də, bir-birini tanıması da məhz bunun əsasındadır. 67-ci, yəni sayca 67-ci RF qərarıdır bu artıq 10 minə qədər yalnız bu xəttlə, bu vasitə ilə cəmiyyətə dönüş imkanı qazanan insanlar deməkdir günü gün hesabıyla cəzasını bütövlükdə bitirib həyatına, yəni öz ailəsinə dönən insanlarımız da var. Lakin bu mənəvi addımın mənası, ideyası cəmiyyətə verdiyi mesaj ondan ibarətdir ki, dövlət bağışlayır, siz də bağışlayın. Dövlət sizə doğru addım atır, siz də addım atın. Hansız ki bir məkanında qonşunuzla incəliyiniz var, onu aradan kaldırın. Bir küskünlüyünüz var, onu ortadan götürün. Həkə də bir qədər qan düşmənçiliyinə aparıb çıxara biləcək hansısa münasibətlər var. Bunu həll edin, közüm. Bir-birinizə doğru əl uzadın. Və belə olan təqdirdə cinayətə gələn yolun axı özünə məxsus bir xarakteri var, bir hekayəsi var. O izlən biz baxsaq 90-cı illərdən bu yana baş verən cinayətlərin xarakteri necə dəyişib Hı -hı. və bizim baxdığımız məsələlər sırasında da onları görürdük və ictimai münasibətlərin necə dəyişdiyini biz gördük. Lakin Hazırkı F qərarının bizim üçün cəmiyyətə verdiyimiz mesajlar s arasında ən böyük önəmi ondan ibarət idi. Bu yalnız min illərdən bəri gələn sırf bayramlara indekslənmiş, yəni Novruza indekslənmiş, o barışa indekslənmiş məsələ deyil, eləcə də vətən müharibəmizin vətən müharibəsində qələbəmizdən doğubdur. Ona həsr olunubdur. Orada, ə, azad, yəni artıq azadlıqdan məhrum edilərkən işğal reallığını yaşamış Amma azadlığa indi dönərkən torpaqlarını azad görəcək insanlarımız, həm özləri, həm torpağını azad görəcək insanlarımız var. Bunun belə demək mümkünsə ilahi mənası ayrıdır. Ali Baş Komandan o şəxsiyyət ki, 10 noyabrda düşmən üzərində qələbə sənədini də imzalayıb. Dünən o əf gününü bərqərar edən də yenə cənab İlham Əliyevdir. Və mən sizə deyə bilərəm ki, bu yalnız 625 insanın sevinci hadisəsi deyil. Yalnız onların 4 5 6 10 düğmələrinin sevinci hadisəsi deyil. Bu cəmiyyətdə barışı, birliyi, humanizmi, bir-birini eşitməni bərqərar eləmək üçündür. Bu dövlətin təməlini mənəvi prinsiplər arasında möhkəmləndirmək üçündür. Baxın, sizə deyilir: "Əməli vətəndaş, öz ailənizin ən yararlı insanı olmaq üçün dövlət sizə bu mənəvi islah tədbirindən addım atır." Yalnız inzibati, yalnız cəza halatı deyil, yalnız təsir təzliq mexanizmi yox. Həm də sizin qəlbinizə xitab edir, düşüncənizə xitab edir ki, siz bir ki, bu məsələlərə bucür baxın ki, 2 il, 2 il yarım, 3 il, bəzilərində daha fərqli cəzalarınız bağışlanıbdır. Hı -hı. Bu ayrı təqvimdir. Hörmətli İlqar bəy, siz uzun illərdir media məkanındasınız. Siz bilirsiniz ki, fərqli gün hesabları var. Ha. Yəni bunlar ayrı təqvimdir. Orda saat da saniyə dairəcül keçir. Ona görə də uzun onillər ərzində dövlət bu siyasəti cəmiyyətin e, yəni cəmiyyətin qarşısına çıxararkən millətimizdən də ona inam görübdür. Minlərlə müraciətlər e, olunur indiyə qədərki dövrdə və biz xronika üzrə baxsaq, dediyimiz kimi həm əfv, həm də amnestiya qərarı verilibdir və hörmətli Mərbân xanımın təşəbbüsü ilə amnestiya qərarları o da minlərlə insana tətbiq olunarkən Hı. biz görmüşük ki, bu həm də hüquq sisteminin inşafı, dekriminallaşmaya gələn yol azadlıqdan məhdud azadlığın azadlıqdan məhrum etmənin azadlığın məhdudlaşdırılması və digər alternativ cəzalara gəlin yol üçün səbəb olubdu. Və bu sağlamıza yekun üçün hörmətli Mərbân Xanın parlamentdə bir dəfə bir amnestiya qərarını haqtını təqdim edərkən dediyi sözü ə, xatırlatmaq istəyirəm. Yeri gəlmişdən yəni, sualınız olsa, mən bu gün 2 cəzar kəkmə müəssisəsində bu qərarın icrası ilə bağlı tədbirlərdə də iştirak etmişəm. Orda atmosfer haqqında da fikirlərimi bölüşərdim. Hörmətli Mərbah xan demişdi ki, biz bəzən ə, çox uzaq məsafədən xəbərləri izləyirik. Bəlkə də bir qədər, yəni söz olduğu kimi söyləmir, amma mənası bundan ibarət idi ki, kənar səslərə qulaq veririk, amma ən yaxın qonşumuzun, qohumumuzun, ən yaxın əluzu addığımız halda çatacaq insanların bəzən sözünü, fikrini ideyasını eşitmirik. Bu mənada hesab elirəm ki, əf qərarı ə şəhid ailələrinin, qazilərimizin, vətən mübarisində iştirak edən insanlarımızın müraciətləri fonunda. Dədiniz o kriteriyaların formalaşması. O sualınıza da cavab verə bilərdim ki, komissiya nə üçün bu insanları hə. seçibdir? Və bunu da dəyərləndirməlik. Də də, də, o meyarların formalaşmasında nəzərə aldığı ən mühüm məsələlərdən biri qələbəmiz, işğalın aradan qaldırılması və dediyimiz o kateqoriyalı insanların müraciətlərinə daha çox önəm verilməsi istiqamətində olubdur onları da dəyərləndirə biləcəyi söhbətdə. Deməli, əgər mən düzgün başa düşürəmsə, onda cəmiyyətin mənəvi nöqtəyə nəzərdən sağlamlaşdırılması, dekriminalizasiya anlayışı var ki, onu dedik və ə, bu istiqamətdə yönəlmiş məsbaddımlar. Və mən düz indi rəqəmlərə də baxıram. Məs həmin o məqam da məni çox maraldı mənə. 98 şəxsin azadlıqdan məhrum etmə cəzasını çəkilməmiş hissəsi yarıyadır ki, azadlıb və 3 şəxsin cəzası ömürlük belə başa düşürəm ki, azadlıqdan məhrum etmə ə, məhrum edilmiş 3 şəxsin cəzası 25 il müddətə qədər azadlıqdan məhrum etmə cəzası ilə əvəz edilib. 49 nəfər azadlıqdan məhrum etmə ilə bağlı olmayən müxtəlif cəzalardan azad olunub. Çox belə mənim üçün hər halda qeyri-adi səslənəsə də, amma düzdür, elə şəxslər var ki, onlar cinayət törədəndə və onlara ömürlük cəza veriləndə faktiki bu həm də o deməkdir ki, bu şəxsin cəzası o qədər ağırdı ki, onu hətta bağışlamaq belə həddən artıq çətindi. Amma bütün bunlara baxmayaraq bu üç nəfər Bəli. Bəzi qeyri-adi səsləndirdi. İlqar bəy, cəzanın ha, yəni hüquqi, sosial, ictimai, siyasi, Bəlim. yəni müxtəlif onun təfsirlərini verməyə olar. Ə, lakin hesab edirəm ki, ən böyük mənası ondan ibarətdir ki, ə, cinayət əməlindən cəmiyyəti bəcrin cinayətdən cəmiyyəti qorumaq üçündür. Elə deyil. İctimai ə, xarakterdə təhlükəli olan əməllər var və ya şəxsin özünün təhlükəsi var. Digər tərəfdən ə, ömürlük ə, yəni ömürlük ha. cəza alan şəxslərlə bağlı siyasət 90-cı illərdə hələ də ölüm hökmünün mövcudluğundan artıq yeni qanunvericilik, yeni cinayət məcəlləsində keçid dövründə Bu öndər Heydər Əliyevin qərarı ilə Azərbaycanda Bə bu hökmün ləğv edilməsi bizim Avropa arealında bir çox hələ dövlətlərlə də tətbiq olunmamış, amma bizdə bunun gerçəkləşdirilməsi istiqamətində idi və o ölüm cəzasında olanların bir qismi məs ömürlük ə, cəza almış oldular. Amma mən siz ki o rəqəmlər üzərində danışdınız, mən deyə bilərdim ki, ə, F komissiyası bildiyiniz kimi yeni tərkibdə formalaşdı və biz ə, bunu 2019-cu ildə Mətaram cənab prezidentin həyata keçirdiyi yeni hakimiyyət quruculuğu. Mən belə də söyləyirəm, açıqı, mm -hmm. bir var ki, hökumətin tərkibində kimlər isə dəyişəcək. Bu ayrı-ayrı -ayr nazirlərin dəyişməsi olacaq. Sistem dəyişiklikləri aparasan, siyasətdə ümumiyyətlə kardinal yeniliklər olsun və s. xalqın qarşısında hesabatlıq, şəffaflıq və s. məsələləri. Amma bütün hakimiyyət qollarını əhatə elədi. O cümlədən onun nəhcəsi olaraq da ƏF komissiyası yenidən formalaşdı və komissiyada əvvəlki dövrlərdə üzv olan şəxslər də söyləyirdilər ki, Məsələlərə bu qədər ətraflı, əhatəli yanaşma indiki dövrdə son dərəcə da daha çox oldu. Yəqin ki, bunun statistik tərəfi ə, sizin üçün çox maraqlı olar deyim ki, 10 iclas keçirildi. Mm -hmm. Və ƏF komissiyasının sədri, bilirsiniz ki, həm də administrasiyanın ha, rəhbəridir, hörmətli rəhbəri. Samir Məmmurov. Və burada 10 iclas, birinci iclas 5 saat sürmüşdü. Mm -hmm. Ümumilikdə süstə götürəndə 35 saatdan artıq davam elədi və biz ə Salmanın tərəfindən doğrudan da böyük hoşgörünün nümayişini şahid olduq. Açıqlıq, demokrat demokratik, yəni demokratiyanın o ən mühüm ə, nümunəsi ki, hər kəs üzvlər orada rahat şəkildə fikirlərini bölüşə bilsinlər. Xeyirxahlıq, məsellərə son dərəcə ə, ölçülü bircilli yanaşma, həssaslıq və ə, kriteriyaların bir tərəfdən hamı üçün eyni olsun, amma bir yandan hər bir məsələyə ayrıca yanaşılsın. Mm -hmm. Və F komissiyasının katibliyi də illər ərzində doğrudan da bir sistemli fəaliyyəti bacarıbdır. Ə, hər birin, yəni cinayətlər də o xarakter üzrə ayrılıb, onlar qruplaşdırılıb və o əsnada biz baxırdıq və bu çox belə böyük imkanlar verirdi ki, məsələyə yanaşma orada elə qurulsun ki, verilən qərarlar cəmiyyətin faydasına işləsin. Sabah hər hansı bir növbətə cinayət törədən bu əfv edilmiş şəxs dövlətin bu siyasətə əleyhinə istifadə olunmasın. Hı. O izdən mən düşünürəm ki, bu çox faydalı müzakirələrdir. Hətta biz deyirdik ki, üç hakimiyyət qolunun ki, təmsilçiləri orada Hı. vardı. Həm bilirsiniz ki, hüquq mühafizə orqanları orada Hı. təmsil olunur, həm ali məhkəmə, baş prokurorluq, ədliyyə sistemi, hörmətli Fikrat Məmmədov, yəni bu qurumlar orada təmsil olunur. Parlament e, deməli sektorundan Parlament hakimiyyətindən 5 nəfər təmsil olunur və vətəndaş cəmiyyət nümsuludur. Burada tam tablonu almaq mümkündür. Ümumi mənzərəni ki hansı qərarlar verilirkən hansı e, yəni e, deməli tələblər, təkliflər, müraciətlər seçilir ki, onun əsasında bizim çıxardığımız qərar e, cəmiyyətin fayd faydasına xidmət etsin. Mən açığı deyim sizə ki, hörmətli Daxili İşlər Naziri Viliayət Heyvazovun məsələlərə hazırlıqlı baxışı, informasiyalıığı hmm. bizlər üçün çox qiymətli idi və ə qərar qəbul etmədə o, o çox önəmli rol oynurdu. Hər bir komissiya özü haqqında eyni fikirləri söyləmək olar. Yəni bir sözlə mən ümumiyyətlə hesab eləyirəm ki, bizim üçün hazırki dövr vətən müharibəsindən sonra bu addımların atılması cəmiyyətə ə, elə bir ə, yəni mütövərqar eləmək istəyini göstərir ki, bütün siyasi qüvvələr də bunun düzgün nəticə çıxarsınlar. Bu həm də siyasi əmrəhliy üçünüdür. Kiminsə adını orada tapmayan adamların, bütövlükdə bu 625 insana onun timsalında cəmiyyətə sayğısız davranışın görməyi ağrılıdır. Bu yanlış yanaşmadır. Məsələn, məhbus biri digərindən bucür fərqləndirilməməliydi. Yalnız siyasi e, siyasətləşdirilmiş işlər ətrafında məsələyə yanaşmaq çox yanlış olar. Hüquq məsələsi Azərbaycanın birinci növbədə daxili məsələsidir. Bu ölkənin talili, bu dövlət üçün, bu millət üçün birinci növbədə əhəmilidir. Ölkənin rəhbəri üçün əhəmilidir hər bir dövlət istəyir ki, ümumiyyətlə məhbus olmasın. Ümumiyyətlə cinayət baş verməsin. Oralar, yəni o məkan boş qalıb və geri gəlmiş köntentensər müəssisələri mən, yəni rəhbərliyi ilə o görüş əsasındakı biz oranı bu günləri qərarın icrasında iştirak elədik. 10 və 11 saylı müəssisələrdə olduq. Xeyli dəyişikliklərin şahidi olduq. Həqiqətən də təmizliyi, səliqəlliyi gördük. Yaradılmış ki bir qərbi obraz var, o vahiməli hə. obraz. Əlbəttə ki, ora sanatoriya deyil, sanatoriya olsa əksinə cinayətlər artardı ki, hər kəs ora düşsün. Bu hmm. islah düşərgəsidir. O yzdan mən düşünürəm ki, bütövlükdə keçilən yol onu sübut elir ki, Azərbaycan ə, yəni bu müddət ərzində, bu illər ərzində kriminogen vəziyyətin sabitliyi fonunda cəmiyyət onun qanunlara riayət edən hissəsi elə bir mütəbər qərar eləyir ki, ə, cinayətlər getdikcə nazalsın, xaraktercə dəyişsin, hüquq sistemi təkmilləşsin. Və sonda dövlət başçısının da bu qərarı cəmiyyət tərəfindən düzgün oxunsun, düzgün dəyərləndirilsin. Mən minnətdaramsa, Salbəy, çox sağ olun. Sağ olun. Uğurlar. Sağ olun. İşinizdə uğurlar, sağ çox sağ olun. Bəli, elə qapı var ki, onu hər gün açmaq istəsən, bu sevdiyin adamın qapısı ola bilər, iş qapısı ola bilər. Amma elə də qapı var ki, ora ümumiyyətlə yolun düşməsə yaxşıdır. Söhbət təbii ki, həbsxana qapıları ilə gedir və ora yolumuzun düşməsini istəmir isə, mütləq və mütləq qanunlara riayət etməli. Salamat qalın. Əsasında